Teala ayəsini gətirərək Kəbura məqətən indallahi ən təqulu mə lə təfəlun. Yəni Allah Subhanahu taala Əs-Saf surəsi 3-cü ayədə Əl-Əyə ayədə deyir ki, yəni etmədiklərinizi etmədiyiniz bir şeyi deməyiniz Allah yanında qəzəba, nifrətlə qarşılanır. İnsan etmədiyi bir şey deməsində. Bu ayədə Allah Subhanahu taalanın əl-məqt sifəti var. Məqt də buğd deməkdir, yəni nifrət eləmək deməkdir. Allah Taala nifrət edir. Kimlərə nifrət edir? Əl-usat, asi olan kəslərə. Bu feili sifətdir. Allah Taalanın əzəmətinə və cəlalına layiq olan bir şəkildədir bu feil, bu sifət. Kamil sifətdir. Allah Subhanahu taalanı və sıfətu mədhin lillahi. Allah Taalaya tərif olan sifətlərdəndir. Mədh, tərif deməkdir. Necə ki Allah Taala da deyir ki, kəbura məqtən indallahi ən təqulu mə la təf'alun. Yəni etmədiyinizi deməyiniz, etmədiyiniz bir şey deməyiniz Allah yanında nifrətlə qarşılanır. Və kəmə qalə əzzə şənuhu İnnellezîne keferu yunâdevne lemaqtullahi ekberu min maqtikum enfusakum iz tud'avne ilel imani fetekfurun. O kəslər ki, küfr elədilər, yunadavne, küfr edən kəslər çağırıldılar. Çağırıldılar ki, Allahın nifrəti daha böyük, sizin nifrətinizdən daha böyükdür. Yəni, sizin özünüzə olan nifrətinizdən daha böyükdür. İz tud'avne iləl iman, siz imana çağırıldıqda nə elədiniz? Fetekfurun, küfr eləyirsiniz. Yəni, Allah sizin özünüzə olan nifrətiniz, yəni siz bunu etdikdə Allah Taala'nın nifrəti daha böyük olur yəni. Burada Allah Subhanahu taala maqt sifəti vardır. Yəni Allah Subhanahu taala maqtullahi lakum hinama kuntum tud'auna lil-iman. Yəni siz o vaxt imana ki çağırıldığınız vaxtı küfr elədiyiniz Allahın nifrəti sizə oldu. Küfr elədikləriniz.